Ölkə və dünya gündəminə seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Azərbaycan ordusunun mövqələri yenidən hədəfdədir. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni Ermənistan silahlı qüvvələrinin dəstələri bugün saat 11:25-dən 18:40-ədək ordumuzun Füzuli, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrini fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb, bundan başqa qeyri-qanuni Erməni silahlı dəstəsinin üzvləri, kənd təsərrüfatı işləri adı altında Azərbaycan ordusunun Ağdam, Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimizin gördüyü təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Fortifikasiya qurğuları quraşdırmağa cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin üzvlərinin sayı 10 minə yaxındır və onların Azərbaycan ərazisində mövcudluğu beynəlxalq hüququn norma və prinsiplərinin pozuntusu olmaqla yanaşı həm də ciddi təhdid mənbəyidir. Amma Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Minskdə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclasında çıxışı zamanı nədənsə bu faktı bir kənara qoyub, Azərbaycana qarşı əsassız iddialar səsləndirib. Deyib ki, güya Azərbaycan Ermənistanla sərhəddə və Laçın yolunda vəziyyəti gərginləşdirir, güc tətbiqi siyasəti yürüdür, Qarabağ bölgəsində yaşayan erməni sakinlərə qarşı etnik təmizləmə həyata keçirmək niyyətindədir. Rəsmi Bakı onun bu iddialarını cavabsız qoymayıb. Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsindən gün ərzində onlarla erməni sakinlərin Azərbaycan qanunvericiliyinə müvafiq prosedurlara əməl etməklə hər iki istiqamətdə sərbəst şəkildə keçməsi bir daha göstərir ki, Ermənistanın reinteqrasiya prosesinə maneçilik cəhdləri uğursuzluğa düşər olub. Ermənistanı bölgədə sülh və təhlükəsizliyin təmin olmasına xələl gətirən təhlükəli ritorikadan çəkinməyə, əsassız yerə Azərbaycanı ittiham etmək, beynəlxalq ictimaiyyəti yayındırmaq cəhdlərini davam etdirmək əvəzinə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyi tələb edirik. Ermənistan Təhlükəsizlik Şurasının sədri Armen Qriqoryanın Laçın yolundakı vəziyyətlə bağlı yalanlarını ifşa edən daha bir görüntüləri təqdim eləyəcəyi sırada. Bu görüntülər Dövlət Sərhəd Xidmətinin bölmələrinin Laçın-Xankəndi yolunun başlanğıcında quraşdırdığı sərhəd buraxılış məntəqəsində çəkilib. Kaliberin Telegram kanalında paylaşılan kadrlara əsasən məlum olur ki, Qarabağda yaşayan ermənilər qeydiyyat pəncərəsi qarşısında növbəyə dayanıblar. Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları bu yaxınlarda saxlanılan iki Ermənistan vətəndaşına baş çəkiblər. Komitənin Azərbaycan nümayəndəliyindən bildirilib ki, onlarla təkbətək görüş keçirilib və ailələri ilə Qızıl Xaç məktubu vasitəsilə əlaqə yaratmaq imkanı verilib. Beynəlxalq Qızıl Xaç Komitəsi mandatına uyğun olaraq saxlanılan şəxslərə baş çəkərək onların saxlanma şəraitini qiymətləndirir, onlarla rəftarı qiymətləndirir və ailələri ilə əlaqə yaratmaq üçün şərait yaradır. Xarici İşlər Nazirliyi Ermənistan mətbuatında Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında növbəti görüşün təxirə salınması ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Qurumun mətbuat xidmətinin rəisi Ayxan Hacızadə ARB xəbərə bildirib ki, nazirlərin görüşünün dəqiq tarixlərinin müəyyənləşdirməsi istiqamətində iş aparılır və ümid varıq ki, bu görüş yaxın zamanlarda baş tutacaq. Onun sözlərinə görə bir qayda olaraq görüşün dəqiq tarixlərinin əlaqələndirməni həyata keçirən
təşkilatçı ölkə tərəfindən elan edilməsi təcrübəsi var. Qeyd edək ki, bundan öncə Ermənistan Xarici İşlər Nazirliyi Vaşinqtonda nəzərdə tutulan görüşünün Azərbaycan tərəfinin xahişi ilə təxirə salındığı haqda məlumat yayılmışdı. Ehtiyatlı olan hərbi vəzifəlilərin iştirakı ilə keçirilən təlim toplanışı davam edir. Müdafiə Nazirliyi ilə məlumatına görə toplanış çərçivəsində hərbi vəzifəlilərlə görüş keçirilərək, onların mənəvi psixoloji vəziyyəti yoxlanılıb, milli mənəvi dəyərlərə sadiqlik, dövlətçilik və vətənpərvərlik ruhunda maarifləndirici söhbətlər aparılıb. Həmçinin toplanışda hərbi vəzifəlilərin döyüş hazırlığı səviyyəsindən bilik və bacarıqlarının artırılması məqsədi ilə müxtəlif tapşırıqlar yerinə yetirilib. Təlim sayəsində praktiki vərdişlərin təkmilləşdirən hərbi vəzifəlilər silahların döyüşə hazır olma vəziyyətinə gətirilməsi, atəş mövqeyinin tutulması və düzgün nişanı alma qaydalarına əməl etməklə şərti düşmən hədəflərinin aşkarlanması kimi tapşırıqları icra ediblər. Fransanın Ansi bölgəsində yerləşən parklardan birində yerli sakinlərə bıçaqla hücum edən şəxsin Suriyalı qaçqın olduğu müəyyənləşib. Bu barədə Fransanın Daxili İşlər Naziri Gerald Darmanin məlumat verib. Hadisə zamanı 6-sı uşaq olmaqla 7 nəfər yaralanıb. Onlardan 3-ünün vəziyyəti ağır qiymətləndirilir. Hücumu həyata keçirən şəxs saxlanılıb və onun kimliyi o cümlədən digər detallar hələlik açıqlanmır. Kaxovka su elektrik stansiyasının bəndində baş verən partlayışın ardınca həm Rusiya, həm də Ukrayna bir-birlərinə ittiham etməkdə davam edirlər. Hadisə ilə bağlı ekspertlərin fikirləri də müxtəlifdir. Partlayışın səbəbkarının Moskva olduğunu deyənlər də var, Kiyevi təqsirli bilənlər də. Ukrayna prezidenti Volodymyr Zelenski Xerson vilayətinə səfər edib. O, Kaxovka su elektrik stansiyasının bəndinin partladılması nəticəsində dəyən ziyanın, dağıntıların fəsadlarının aradan qaldırılmasına dair müşavirə keçirib. Məlumata görə müxtəlif məsələlərlə yanaşı, su basacağı potensial zonadan əhalinin təxliyəsi, ərazidə yaşayışın təmininin təşkili, regionda ekosistemin perspektivdə bərpası və operativ hərbi şərait də müzakirə olunub. Moskva və Kiyev bəndin partladılmasına görə bir-birlərini günahlandırmaqda davam edirlər. Ukrayna Baş Prokurorluğu hadisə ilə bağlı Beynəlxalq Cinayət Məhkəməsinə müraciət göndərib. Hücumun qəsdən edilib edilmədiyi hələ də aydın deyil. Bununla yanaşı Zelenski Rusiyanın cinayət məsuliyyəti daşıdığını və Ukrayna prokurorlarının partlayışı ekosit hadisəsi kimi araşdırdığını söylüyor. Rusiya nəzarəti altında olan bəndin dağıdılmasında rolunu inkar edib, hadisənin məhz Ukrayna tərəfindən törədildiyini vurğuluyor. Bəs bəndin partladılmasında məqsəd nə ola bilər? Partlayışı Moskvanın həyata keçirdiyini düşünən ekspertlərin fikrincə, Kaxovka bəndinin dağılması nəticəsində Rusiya qoşunları Ukraynanın gözlənilən əks hücumuna qarşı müdafiə mövqeylərini yaxşılaşdırmağa nail ola bilərlər. Cəbhə xəttində yerləşən nəhəng bəndin dağıdılması nəticəsində yaranan daşqın Ukrayna silahlı qüvvələrinə çətinlik yaradacaq. Onların bir aya qədər ərazidə tank və ya piyada döyüş maşınları kimi ağır silahlardan istifadə etməsinə mane olacaq. Analitiklər düşünür ki, Rusiya qoşunlarının daşqın səbəbindən ciddi təchizat problemi isə yaşanmayacaq. Hazırda qazanc Rusiya tərəfindədir. Çünki Kaxovkada bəndin partlaması Ukrayna ordusundan hücum hərəkəti gözləyən ruslar üçün çox yaxşı müdafiə mövqeləri yaradır. Ruslar öz nəzarətində olan Cənub dəhlizinə, Rusiya ilə Qrım arasındakı quru dəhlizinə nəzarət edirlər. Orada onlar xeyli ərazini işğal ediblər. Həmin bölgədə çoxlu yollar, körpülər var. Ona görə də onlar üçün problem olmamalıdır.
Digər tərəfdən bəndin dağıdılması Ukraynanın gözlənilən əks hücum ərəfəsində baş verib. Amma ekspertlər düşünür ki, hücum zamanı Ukrayna qoşunları çayı şimaldan Dnepr şəhəri yaxınlığından keçərək su basmış ərazilərdən yayına biləcək. Dnepr üzərində keçidlər tikmək və Rusiyanın müdafiə xəttlərini yarmaq üçün lazım olan ağır texnika və silahlardan istifadəyə gəlincə hava şəraitindən asılı olaraq torpaq kifayət qədər tez quruya bilər. Nəticədə tırtıllı maşınlar keçidlərin üzərindən təxminən 10 dəqiqəyə keçə bilərlər. Partlayışdan sonra su kütləsi əsasən Dnepr'in sol sahilinə, Rusiyanın nəzarətindəki əraziyə axmağa başladı. Rusiya həmin sahil xəttini minalayıb, müdafiə səddi yaradıb. İndi bunların hamısı suyun altında qaldı. Həmçinin Kaxovka su elektrik stansiyası Krımı içməli su ilə təmin edirdi. Bir müddət sonra Krımda su problemi yaranacaq. Bu mənada hadisə Ukraynanın xeyrinə kimi görünür. Amma burada Ukraynanın ziyanına olan amillər də mövcuddur. Elə bu arada Kaxovka su anbarının partladılmasından sonra Xersonda böyük təhlükə yaranıb. Bölgədəki minlərlə mina sularla birlikdə hərəkətə başlayıb. Onların harda olduğunu müəyyən etmək demək olar ki, mümkün deyil. Ukrayna Hərbi Dəniz Cənub Komandanlığının rəsmisi Natalya Xumeniuk bildirib ki, minalar böyük təhlükə yaradır. Onlar dağıntılara və ya başqa bir vasitəyə dəyəndə partlayacaqlar. Qızılxaç komitəsindən deyilib ki, yerindən tərpənmiş minalar həm sakinlər, həm də axtarış xilas etmə qrupları üçün təhlükə yaradır. Biz təhlükənin harda olduğunu əvvəllər bilirdik ki, indi isə bu mümkün deyil. Minalar nəyəsə dəydikdə partlayacaq. Komitədən belə vurğulanıb. Türkiyə lirəsi ucuzlaşaraq tarixi minimuma enib. Hazırda 1 dolların məzənnəsi 23,3, 23,4 lirə arasında dəyişir. Ümumilikdə lirə iyunun 5-dən başlayaraq kəskin dəyər itirməkdədir. Analitiklər devalvasiyanı Mərkəzi Bankın maliyyə və fond bazarında intervensiya aparmaması ilə əlaqələndirirlər. Qeyd edək ki, yerli iqtisadçılar Türkiyə lirəsinin 7,5% ucuzlaşdığı çərşənbə gününü milli valyuta üçün son bir il yarımın ən pis günü hesab edir. İyunun 7-sində milli valyutanın dəyəri 1 dollarla nisbətdə 23,5 liraya qədər eniş etsə də, hərracılar 23,3 lira səviyyəsində bağlanıb. Davam edirik. Azərbaycanda taksi fəaliyyəti sərnişin daşıma və yük daşıma ilə bağlı yeni qaydalar müəyyən ediləcək. Bununla bağlı Milli Məclisi avtomobil nəqliyyatı haqqında, yol hərəkəti haqqında, dövlət rüsumu haqqında qanunlara və vergi məcəlləsinə dəyişikliklər layihəsi daxil olub. Layihələr parlamentin iyunun 12-sində keçiriləcək iclasında müzakirə olunacaq. Sosial şəbəkələrdə kreditə pul verəcəyi və Şuşa şəhərinə tur təşkil edəcəyini vəd edərək insanları aldadan şəxs saxlanılıb. Məlumdur ki, azad olmuş əraziləri, xüsusən də Qarabağın incisini görmək istəyənlər çoxdur. Elə dələduzlar da insanların arzusundan bu şəkildə istifadə edirlər. İnstagramda vətəndaşlara müxtəlif şirinləşdirici vədlər verərək dələduzluq yolu ilə onları aldadan şəxs Yevlax rayon sakini Rüfət Mustafayevdir. O, kredit evi, faizə pul 2022 və digər adlarda səhifələr yaradaraq kredit verəcəyi, eləcə də Şuşa şəhərinə tur təşkil edəcəyini deyərək 120 nəfərə qarşı dələduzluq edib. Zərər çəkənlərin 30 min manata yaxın pulunu ələ keçirib. Vətəndaşlara Şuşa turuna tur təşkil edəcəyini, yaxud onlara onlardan müxtəlif rəqəmlərdə içim öyrənmiş və ya komissiya pulu göndərmələrini tələb etmiş. Şuşaya yalnız iki yolla səfər etmək mümkündür. Birincisi, Dövlət Turizm Agentliyinin əməkdaşlıq etdiyi tur şirkətləri vasitəsilə həftədə bir və ya iki dəfə həyata keçirilir. Bir günlük gecələmə ilə iki günlük turların qiyməti bir nəfər üçün 215 manat təşkil edir. Şuşaya səfər etmək istəyən şəxslər turizm şirkətlərinə müraciət edərək, öz şəxsiyyət vəsiqələrini təqdim edərək və ödənişi edərək turlardan istifadə edə bilərlər. Onlayn olmayan daha çox
fiziki olarak satışı hayata keçirən turizm şirkətlərinə müraciət etməyi tövsiyə edirik. İşğaldan azad olmuş ərazilərə getmək üçün portaldan icazə lazımdır. O portaldan icazə də şəxsiyyət vəsiqəsini, seriya nömrəsi və nömrəsini xüsusi icazə verilmiş şəxslər vasitəsindən daxil etmək olur. Yəni hər adam, məsələn, Şuşaya təşkil edirəm, Ağdam aparım deyə bilməz. Şuşaya səfər etməyin digər yolu isə müntəzəm avtobus marşrutlarıdır. Marşrut xətləri üzrə biletlər yalnız və yalnız yolumuz Qarabağa.az portalı üzərindən onlayn qaydada əldə edilir. Ayna vətəndaşlara bir daha tövsiyə edir ki, sosial şəbəkələrdə Şuşa istiqamətində turlar təşkil edilməsi ilə bağlı elanları ciddi qəbul etməsinlər, öz sənədlərini elanlarda gördükləri əlaqə vasitələrinə göndərməsinlər. Biletləri heç kimə əlavə vəsait ödəmədən özləri alsınlar. Daxili İşlər Nazirliyi sadalanan variantlardan başqa təkliflərə aldanmamağa, həmçinin Rüfət Mustafayev və digər bu kimi şəxslərin qanunsuz əməllərindən zərər çəkən vətəndaşları nazirliyə müraciət etməyə çağırır. Səbinə Qurban Xəyyam Kərimli, ARB Xəbər. Artıq universitetlərdə imtahan sesiyası başlayıb, hazırlaşıb, öz zəhməti ilə yüksək bal alanlar da var, imtahandan keçmək üçün müxtəlif üsullardan istifadə edənlər də. Yaxınlığındakı tələbədən köçürmək, xırda qeyd vərəqələri ilə zala daxil olmaq, telefon keçirməyə cəhd artıq hamının bildiyi variantlardır. Son zamanlar başqa bir üsul geniş yayılıb. Təbii ki, elə bu üsul da tələbənin özünü geri atır, sözün bütün mənalarında. Bunlarda telefon aparatlardır, naushniklərdir, bəzi hallarda konspektlərdə əldə olunur, konspektlərdə istifadə edəndə tuturuq. Yoxlama aparanda biz müşahidələr aparırıq kənarda. Təbii ki, mikro naushnikləri xüsusi aparatlarla yoxlanılır, amma telefonlarda, konspektlərdə müşahidə nəticəsini götürürük. Mikro naushniklərdən istifadə edərək elə imtahanlardan keçirlər. Oradan kömək kiməsə deyirlər, kömək edir. Mənə dostum şəxsin eləyir. Mikro naushniklərdən çalırlar, istifadə edirlər. İki dəfə olub bu hal, düzdür, məndə yox, amma tanışlarımda. Biri telefondan köçürtmək istəyəndə yerə düşüb, elə tutulub. Biri də qulağında AirPods-la gəlib. Belə oxumayan uşaqlar falan var ki, canlarına əziyyət vermirlər, tənbəllik edirlər, elə yollara əl atırlar. Mikro qulaqlıqlar. Hazırda imtihan prosesində biliyinə etibar etməyən, öz savadı ilə cavab verənlərin müəyyən mənada haqqını əlindən alan tələbələrin ən çox əl atdığı üsul. Tələb varsa, ortaya işbazlar daxil olur. Sosial şəbəkələrdə kiçik bir axtarış kifayət edir ki, bu texnoloji avadanlığın satışını həyata keçirən yüzlərlə səhifəyə rast gələsən. Mikro naushniklərə maraqlanacaq idim. Ayın 12-si imtihanım var, imtihan üçün. Bakı Dövlət. Telefon çala bilirsiniz içəri. Bəli. Müəllimin sonunda da olsa da olar. Belə bir ki, Bluetooth modeli verirəm, sizə balaca. Aha. İstifadə edəyərsiniz. 4 saatdən mi var? Necə istifadə edə bilərəm onu? Yəni, qulaqlıq olur. Aha. Bir də aparat olur. Aparat da olmalıdır ya qolumuzun arxasında ya da sinə ətrafı bir yerlərdə. Təkcə satışı yox, imtahan üçün tələbələrə bir günlük icarəsi də təklif olunur. Problem yaratmayacağına da zəmanət verirlər. Belə imtihanda problem olmaz, yəni yarıda qoymaz məni. Yəni, sizin əfər, yox, elə bir şeylə baş vermir. Sizin əfər ürə alıbdır da, istifadə edirlər, yaralandı, yox, elə bir şeylə baş vermir. Bəs kirayəsi mümkündür, yoxsa ancaq satış? Kirayəsi də mümkündür. Onun qiyməti necədir? 160 manat satış qiymətidir, kirayəsi 50 manat. Universitetlər də texnologiyanın bu imkanlarından və əlçatanlığından xəbərdardılar. Tələbələr yeni üsullara əl atdıqca, ali təhsil müəssisələri də bunun qarşısını almaq üçün nəzarəti gücləndirir. Yoxlanılırlar ayaqqabılarının altına qədər, amma elə hallar olur, aşkarlanır ki, tələbə artıq imtihan zalına, mobil telefon, köməkçi, yardımçı, digər ağlı saatlardan istifadə edir. O aşkarlanır zal nəzarətçisi tərəfindən. Nə qədər yoxlasaq belə mobil telefon keçirdən tələbəmiz olur. Yoxlayırlar, buraxırlar zalda nəzarətçi və yaxud da şəxsən mən tərəfdən aşkarlanır ki, tələbənin əlində xüsusi bir telefon var və s. və ilaxır. İstifadə olunan metal əşyaları yoxlayanda təpədən dırnağa qədər tələbənin üzərində o yoxlanılır. Bilirsiniz özünüz ki, hansısa bir metal bir əşya olanda onun xüsusi bir səs verir. Hal-hazırda elə bugün gedən imtihanlarda 6-7 tələbənin təqdimatı yazılıb. İndi iş saati bitəndə biz göndəririk dəftərxanaya, oradan da rektora. Universitetimizin vasitələri var.
və universitetin imtihanı nəzarətçiləri həmən vasitələrdən istifadə edirlər. Misal üçün, onlardan biri ondan ibarətdir ki, internet çıxışı olan smart telefon vasitəsilə bluetooth açılır. Həmən kimlər ki, həmən vasitəni vasitə ilə kənardan həmən qulaqçıqlar, elektron qulaqçıq vasitəsində məlumat əldə edilir, onlar bluetooth məlumat sistemində çıxır. Həmən auditoriyada gəzən şəxs görür ki, zalda hal-hazırda bluetooth ilə şəbəkədə olan şəxslər var və onlarda olan cihaz vasitəsindən, dalğa qırıcılardan və xüsusi vasitələrdən istifadə olunur ki, kimlərdə çox qulaqçıq var, onlarda ağrı yaradır və həmən tələbə istərsiməz reaksiya verir, zalda o reaksiyanı rahatlıqla görmək olur. Bu üsullardan istifadə edib imtahanlardan keçə bilənlər olur, amma sadəcə bəxti gətirir deyə bilərik. Bəxti gətirmədiyini düşünənlərin əslində isə gətirənlərin sayı daha çoxdur. Universitetlərdən deyildi ki, bu cür vasitələr tələbələrdə aşkar edildikdə, onlar imtahandan xaric edilməklə yanaşı bu qurğuları təhsil müəssisəsi müsadirə edir. Belə olan halda tələbə həm imtahandan kəsilir, həm də maddi cəhətdən itirir. Tutulmadığı halda isə itirdiyi daha çox olur. Özünə inamı, vicdanı, xarakteri. Lamiyə Xəqani qızı, Emil Rızayev, Cavad Qədirov, Südabə Sabir qızı, Ayırbə Xəbər. Davam edirik. Ayırbə Xəbərə baxırsınız. Bakıda çox mərtəbəli binadan yanğın olub. Hadisə Qaraçuxur qəsəbəsi Yusif Eyvazov küçəsində yerləşən binada yaşanıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadası cəlb edilib. İlkin araşdırmadan sonra yanğının binanın 6-cı mərtəbəsinin pilyakan qəfəsində baş verdiyi məlum olub. Alovun qarşısı qısa müddətdə alınıb. 6 bina sakini təhlükəsiz əraziyə təxliyə edilib. Yanğın zamanı binanın içərisindəki məişət tullantıları yanıb. Bina və mənzillər alovdan mühafizə olunub. Bərdədə canavarlar kəndə hücum edib. Hadisə rayonunun Çələbilər kəndində yaşanıb. Gecə saatlarında kəndə girən yırtıcı heyvanlar Ağdam sakini Vüqar Əhmədova məxsus təsərrüfatdakı xırdabuynuzlu heyvanları parçalayıb. 24 baş qoyun tələf olub, 20-dən artığı yaralanıb. Xeyli sayda xırdabuynuzlu isə yuxa çıxıb. Onun 5 tənəsini tapamadık, gəzi tapamadık. Sayda yani onun 5-3 çatındır. 120 tane qoyundu, onda bir 20 neçəsi ölübdür, qalanda ya bir 50-60-ı demək olar ki, yoxdur da belə həqiqətən, bu göz qabanda olan şeydir. Onlar da qalan diyorlardı 5-3 tənə, o da yaralıdır, nə bilim belə. Bir neçə canavar olub ki, yaqın ki, bunlar deyil, hamısı daha yiyib orada, kanalda yiyib, nə bilim belə düzlərdə dağıdır, düzdür niyə hər tərəf. Rayon qeydiyyatında olub, Bakıda yaşayan çox sayda insan var. Bu vətəndaşlar arasında avtomobil alqı satqısı zamanı böyük problem yaşanır. Hansısa bölgədə qeydiyyatda olan şəxsə aldığı nəqliyyat vasitəsini adına keçirə bilmək üçün mütləq rayona getməlisən deyilir. Bakıda maşın alıb, onu elə paytaxta öz adına rəsmiləşdirə bilməyənlərin sayı minlərlədir. Əslində, çoxlarının süründürməçilik kimi başa düşdüyü bu hal yol hərəkəti haqqında qanunun 27-ci maddəsində qeyd olunub. Amma əksəriyyət bundan xəbərsizdir. Buraya yaxınlaşanda dedi, sizin regional rayonda getdim, mən imişdədə keçdim. Bir-iki günümüz getdi də belə. Məlumatınız yox idi bundan bağlı? Xeyr, xeyr. Belə bir şey problemlər var ki, yəni, Burada yox, yəni maşını aparmaq lazımdır rayona, rayonda bu proses baş verməlidir. Eşdiyimə görə rəsmiləşdirmək olur burada. Yalnız bir halda mümkün ola bilər. Tərəflərdən birinin qeydiyyat yeri Bakıdırsa. Nəqliyyat vasitəsinin alqı satqısı zamanı iki tərəf olur, alıcı və satıcı. Onların əgər qeydiyyatda olduqları yer, yəni rəsmi qeydiyyatda olduqları yer fərqlidirsə, onlar öz seçimlərinə uyğun olaraq istənilən birinin qeydiyyatda olduğu yer üzrə bu əməliyyatı bütövlükdə həyata keçirə bilərlər. Yəni, tutaq ki, biri Gəncə Basar zonasında yaşayır, o birisi də Bakı şəhərində yaşayırsa, alqı satqını Bakıda da həyata keçirə bilərlər, Gəncədə də həyata keçirə bilərlər. Amma bunu deyək ki, Lənkəranda həyata keçirə bilməyəcəklər. Bu, hazırda qüvvət olan qanuna görə o sahibinin yaşadığı yer üzrə
həyata keçirilməlidir. Amma bu halın qanuni olması o demək deyil ki, vətəndaşların bu qədər get-gələ düşməsini aradan qaldırmaq mümkünsüzdür. Ərşad Hüseynov deyir ki, mövcud qanun artıq dəyişməlidir. Alqı-satqı zamanı vətəndaşın avtomobili ən yaxın ünvanda öz adına rəsmiləşdirməsinə icazə verilməlidir. Axı, sistemdə buna imkan verir. Bu qanun vericilik 1998-ci ildə qəbul olunub. O vaxt elektron məlumat mübadiləsi yox idi, mərkəzləşdirilmiş informasiya sistemi yox idi. Ona görə də qanuna dəyişiklik olunmalıdır. Və bizim ölkəmizdə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin vahid məlumat bazası var. Həmin məlumat bazasına məlumat ölkəmizin hansı regionundan daxil olmasına nasıl olmaq bir sistemə daxil edilir. Ona görə yaxşı olar ki, qanunvericiliyə dəyişiklik olunsun. İnsanlar tutaq ki, alqı-satqını harada onlara münasibdir, orada icra edə bilsinlər. Rəsmiləşdirmə zamanı yaranan başqa bir sual. Avtomobili alan rayon qeydiyyatlı şəxs Bakı nömrəsini maşının üzərində saxlaya bilərmi? Əvvəlki sahibi nəqliyyat vasitəsinin üstündəki dövlət qeydiyyat nişanının özünün özü üçün saxlanmasını istəməsə, həmin nəqliyyat vasitəsinin bərabər onun nömrəsi də yeni sahibə keçir. Nəqliyyat vasitəsinin sahibi deyir ki, mən o nömrəni vermirəm, qalsın özümə. Belə olan halda əldə eləyən şəxs özünün qeydiyyatda olduğu ərazi üzrə həmin nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanını əldə eləyir. Amma vətəndaş sırf qeydiyyatda olduğu rayona aid seriya nömrəsini istəməsə, 77 və ya 99-la başlayan dövlət qeydiyyat nişanı əldə edə bilər. Çünki həmin seriyaların yer aldığı nömrələr bütün respublika ərazisinə şamil edilir. Nərgiz Elmanqızı, Cavad Qədirov, ARB Xəbər. İlə avtomobil sürənlərin nəzərinə Bakıda yenə hərəkət məhdudlaşdırılacaq. İyunun 8-də gecə saat 11, səhər 5 aralığında Zaqulba prospekti, Mərdəgan şosesi, Heydər Əliyev prospekti və Yusif Səfərov küçəsində nəqliyyatın hərəkəti qismən məhdudlaşdırılaraq digər zolaqlara yönləndiriləcək. Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib ki, buna səbəb üfüqi nişanlanma xətlərinin rənglənməsi işlərinin aparılması da bildirilib ki, yol hərəkətinin təhlükəsinin təmin olunması məqsədi ilə həmin işlər aidiyyatı qurumlarla birgə razılaşdırılmış şəkildə icra olunacaq. Davam edirik. Kanadanı təbiət sınağa çəkir. Ölkə meşə yanğınları ilə mübarizə aparır. 3 milyon hektardan çox ərazi külə dönüb, 30 minə yaxın əhali köçürülüb. Hətta Kanadadan gedən tüstü Nyu-Yorku dünyanın ən çirkli şəhərləri siyahısına salıb. Kanadada güclü meşə yanğınları hökm sürür. Alov demək olar ki, ölkənin bütün əyalətlərində qeydə alınıb. Hökumət meşə yanğınlarının daha da şiddətlənəcəyini və yayın sonuna qədər davam edəcəyini proqnozlaşdırır. Rəsmilərin sözlərinə görə, yanğınların ölkənin bir tərəfindən digər tərəfinə qədər yayılması qeyri-adi halda. Ən güclü yanğınlar Alberta, Quebec və Yeni Şotlandiya əyalətlərində müşahidə olunur. Yanğının söndürülməsi üçün ordu cəlb edilib. Ümumilikdə 3,3 milyon hektarlıq ərazi külə dönüb. Meşə yanğını baş verən ərazidən və ətraf rayonlardan 26 min nəfər təxliyə edilib. Evlər yanıb, neft və qaz sektorunun fəaliyyətinə ciddi ziyan dəyib. Hazırda ölkədə 413 aktiv yanğın var. Bunlardan 249-u hələ də nəzarət altına alınmayıb. Havanın çirklənməsi hətta Amerika Birləşmiş Ştatlarına da təsir edib. Şimali Amerikada tüstü səbəbindən yüksək risk səviyyəsi elan edilib. Tüstü artıq Birləşmiş Ştatların New York və Connecticut ştatlarına çatıb. New York meri Eric Adams sakinləri ehtiyatlı olmağa və mümkün olduqca açıq hava fəaliyyətini məhdudlaşdırmağa çağırıb. Adams həmçinin açıq havada məktəb tədbirlərinin ləğv edildiyini bildirib. Onun sözlərinə görə vəziyyət bir neçə gün davam edə bilər. Tüstünün hərəkətini proqnozlaşdırmaq çətindir. Bu, gözlənilməz bir hadisədir. Nəticə etibarilə, Nyu-Yorkluları bu gecə və sabah mümkün olduqda evdə qalmağa çağırırıq. Xüsusilə, meteo həssas insanların evlərindən çölə çıxmamaları daha məqsədə uyğundur. Vətəndaşlar açıq hava fəaliyyətini mümkün qədər məhdudlaşdırmalıdırlar. Əgər çöldə olmalısınızsa, maska taxmağı tövsiyə edirik. Nyu-Yorkda havanın keyfiyyəti indiyə qədər qeydə alınmış ən pis həddə çatıb. Hətta Kanadadan gələn tüstü Nyu-Yorku dünyanın ən çirkli havası olan şəhərlər siyahısına salıb. Əyalətin qubernatoru Katie Hochul Kanadada meşə yanğınlarının tüstüsünün təsirinə məruz qalma riski çərçivəsində 1 milyon pulsuz N95 tipli maskanın əhaliyə paylanacağını açıqlayıb.
Ermənistanla Azərbaycan arasında münaqişənin ədalətli həlli Qafqazda davamlı sülhün bərqərar olmasının əsasını təşkil etməklə yanaşı qlobal sabitliyə də mühüm töhfə verəcək. Bu barədə Türkiyə Milli Təhlükəsizlik Şurasının 7 tərkibli ilk iclasının nəticələrinə dair bəyanatda deyilir. Azərbaycan və Ermənistan arasında dialoq prosesində əldə olunan irəliləyişdən məmnunluq ifadə edilib. Bundan əlavə iclasda Rusiya ilə Ukrayna arasında davam edən müharibənin region üçün artan risk də qeyd olunub. Suriyanın ərazi bütövlüyünün qorunub saxlanması, davamlı sülh və sabitliyin bərqərar olması ancaq onun terror təşkilatlarından təmizlənməsi ilə mümkün olacağı vurğulanaraq münaqişədən qaçan suriyalıların könüllü, təhlükəsiz və ləyaqətlə öz evlərinə qayıtması sülh və firavanlıq içində həyat sürməsi üçün göstərilən səhirlərə töhfə verəcək beynəlxalq əməkdaşlığın əhəmiyyətinə diqqət çəkilib. Şura üzvləri Kosovada artan gərginliyin də bölgədəki tarazlığı poza biləcəyini, problemin böhrana çevrilməsinə imkan verməmək üçün dialoq və məsləhətləşmə proseslərə davam edərkən Türkiyənin regiona verdiyi dəstəyin əhəmiyyətini vurğulayıblar. Son vaxtlar qeyri-qanuni erməni silahlı dəstələrinin Kənd təsərrüfatı işləri adı altında Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğuları quraşdırmağa cəhd göstərməsi barədə Müdafiə Nazirliyi məlumat yayır. Düzdür, bölmələrimizin təxirə salınmaz tədbirləri nəticəsində aparılan işlər dərhal dayandırılır. Amma xəbərlərin davamlı yayılması qanunsuz erməni silahlı dəstələrinin dinç dayanmadığını göstərir. Ümumiyyətlə qurulmasına cəhd edilən fortifikasiya nədir, hansı hallarda qurulur? Suallara hərbi ekspertlərlə cavab tapmağa çalışmışıq. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində qalan qanunsuz erməni silahlı dəstələri günlərdir Ağdam, Şuşa, Xocalı istiqamətində fortifikasiya qurğuları quraşdırmağa cəhd edirlər. Özü də kənd təsərrüfatı işləri adı altında. Əslində isə istehkam qurğuları qurmağa çalışırlar. Hərbi ekspertlər deyir ki, qanunsuz silahlı dəstələr müqavimət gücünü artırmaq məqsədi ilə bu addımı atırlar. Eyni zamanda separatçıların Azərbaycana daha rahat keçməsinə şərait yaratmaq istəyirlər. Orada biri var ki, müvəqqəti olaraq əsgər hərbişi gəlir, özünə bir hər hansı bir səngər sığınacaq düzəldir və oradan təbii ki, müdafiə olunur və ondan sonra ya geriyə çəkilir, ya irəli gedir. Fortifikasiya məsələsində isə burada əsaslı şəkildə müdafiə, yəni mühəndis istehkam qurğuları qurulur. Yəni ora əlavə vasitələr gətirir, beton sədlər gətirir, orada sığınacaqlar düzəldilir və uzun müddətə hesablanır. Fortifikasiya silah və texnikaların effektiv istifadəsini, qoşunların davamlı idarə etməsini təmin edir. Şəxsi heyətlə yanaşı mülki əhalinin mühafizəsi üçün də nəzərdə tutulur. Yəni əsas funksiyalarından biri əhalini düşmən hücumundan qorumaqdır. Lakin ermənilərin məqsədi çirkin niyyətlərini həyata keçirməkdir. Bu fəaliyyətin gələcəkdə Azərbaycanın ərazilərinə, insanlarımızın, sivil vətəndaşlarımızın köçürülməsinə yönəlmişdir. Azərbaycan Silahlı Qüvvələri tərəfindən mütləq şəkildə bu istehkam qurğularının qurulmasının qarşısı alınmışdır. Bundan sonra da bu kimi tədbirlər həyata keçiriləcək. Azərbaycan ərazilərində erməni terrorçularına xidmət edəcək heç bir istehkam qurğusu qurula bilməz, heç bir mina sahəsi yaradıla bilməz, heç bir ərazi dəqiqləşdirilməmiş məntəqələrə, postlara, yüksəklərə hərəkət ola bilməz. Azərbaycan ordusu qanunsuz silahlıların istənilən təxribat xarakterli hərəkətlərinin qarşısını anında və qətiyyətlə alır. Bundan sonra da istənilən cəhdlər cavabsız qalmayacaq. Baku Crystal Hall'da Heydər Əliyev Azərbaycan sahibkarlığı mövzusunda yerli şirkətlərin sərgisi öz işinə başlayıb. Sərgidə 150-dən çox şirkətin məhsul və xidmətləri təqdim olunur. İqtisadiyyat Nazirliyinin dəstəyi Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Marsol Qrupun birgə təşkilatçılığı. Kapital Bankın dəstəyi ilə keçirilən Heydər Əliyev və Azərbaycan sahibkarlığı mövzusunda yerli şirkətlərin sərgisi sahibkarlığın inkişafı, biznesin stimullaşdırılması məqsədi daşıyır. Sərginin təşkilinə Prestij Kimya, Gədəbəy Mineral Suları, Mun Qrup kimi şirkətlər də dəstək göstərir. Biz ümumiyyətlə Gədəbəy Mineral Suları MMC olaraq Slavyanka markası altında bir çox sərgilərdə və tədbirlərdə iştirak edirik. Bizim stendimizə mütləq ziyarət etsinlər. Bol mineralla zəngin
zəngin sunun ən azı dadına baxsınlar. Promo, mətbə, reklam məhsullarının hazırlanmasını həyata keçirdirik. Satış dövriyənizin artırılmasını vaxtınıza qənaət etmək üçün müraciət edə bilərsiniz. Sərgidə sənaye, kənd təsərrüfatı, qida, informasiya və kommunikasiya texnologiyaları, təhsil, inşaat, logistika, tekstil və digər sahələrdə fəaliyyət göstərən 150-dən çox yerli şirkətin məhsul və xidmətləri nümayiş olunur. Sərgi iyunun 10-una kimi davam edəcək. Azərbaycanda ilk Biləsuvarda yeganə əkinçinin dostu tədris, araşdırma və təcrübə mərkəzi istifadəyə verilib. Türkiyənin pestisid sənayesinin lideri olan Hektaşla əməkdaşlıq edən EMA, Azərbaycanda bu cür mərkəzlərin yaradılması ilə fermerlərin özlərini inkişaf etdirməsi və ölkə iqtisadiyyatına mühüm töhfələr verməsi üçün səylərini sürətləndirməyi hədəfləyir. Pestisid sənayesinin lideri EMA Qapalı Səhmdar Cəmiyyəti tərəfindən fermerlərin daha səmərəli və dəqiq istehsal texnikalarını öyrənmələri üçün Biləsuvarda yaradılan kənd təsərrüfatı innovasiyaları təlim və təcrübə mərkəzi istifadəyə verilib. Rayonda 2 hektar ərazidə salınan mərkəzdə təlim zalı, laboratoriya və satış ofisindən əlavə təxminən 20 məhsulun sınaq əkinlərinin aparıldığı təcrübə sahəsi yaradılıb. Mərkəzə gələn fermerlər müxtəlif becərmə texnikası və təcrübələr üzrə təlimlərlə yanaşı ağıllı əkinçilik texnologiyaları ilə tanış olmaq imkanı əldə edəcəklər. Təcrübə sahələrində məhsuldar toxum sortlarının sınaqlarını görə biləcək fermerlərə əkin, suvarma, pestisid və gübrə tətbiqləri barədə də məlumat veriləcək. Azərbaycan fermerləri, agronomları və Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələri bu mərkəzdə praktika və təlimlər keçməklə, agronom dəstəyi ilə əlaqəli bilgi və təcrübə paylaşımı edə biləcəklər. Hastalık oldu, sulama ilə ilgili bir sıkıntı oldu, bilgi istiyor, buradan alabilir artık. Yani çiftçiye yakın olmak da çok önemli. EMA bunu yaptı. Ayrıca farklı farklı mahsulleri gösterdi. Yani çiftçi 30 yıldır aynı şeyi ekiyor, 20 yıldır aynı şeyi ekiyor, aynı ürün. Farklılarını da gösterebilir burada, görebilir. Farklı gübreleri görebilir, farklı uygulamaları öğrenebilir. Biləsuvar başta olmak üzere Cənub rayonundaki özellikle farmerlara karşı her türlü bilginin, her türlü inovatif ürünün, her türlü çözümün oluşacağı bir merkez oluşturduk. Bizim buradaki en önemli maksadımız agronom desteğiyle inovatif ve teknolojik çözümleri, doğru bilgiyi, doğru tetbikle, doğru yerde göstermek. Qeyd edək ki, Biləsuvarda açılan Əkinçinin Dostu Mərkəzinin bənzərini Azərbaycanın bir çox şəhərlərində qurmağı planlaşdıran EMA, fermerlərin özlərini inkişaf etdirməsi, dünya ilə rəqabət aparması və ölkə iqtisadiyyatına maksimum töhfə verməsi üçün səylərini sürətləndirməyi hədəfləyir. Fatih Səfərov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar. Hörmətli tamaşaçılar, bu sonuncu süjetimiz idi və bununla da ARB Xəbər bugünlük efirdə işini yekunlaşdırır. Sabahda eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram.